Sosial şəbəkələrdə Ukrayna ilə müharibəyə göndərilən Rusiya hərbiçilərinin etiraz videosu yayılıb. Görüntülərdə onlar 3-4 gündür ac qaldıqlarını deyirlər. Hərbiçilərin sözlərinə görə onlara hansısa sənədi imzalatdıqlarını və xidmətdən azad edəcəklərini deyiblər. Onlar bizi təlim adı ilə bura yollayıblar. Ölənlərin də meyitlərini daşımırlar. Sadəcə gözləyirik ki, bizi sərhəddən keçirsinlər. Artıq 3 gündür bizi evimizə qaytaracaqlarını gözləyirik, deyə Rusiyalı hərbiçilərdən biri bildirib.